Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Dekabrın 26-sında aydın bir qış günündə sizləri Ordubad rayonunun TV kəndindən salamlayıram. Uşaqlar bu üstündə xizəklə sürüşürlər. Mən də bu gözəl anları sizlər üçün çəkirəm. Keçən uşaqlarla bərabər buz üstündə xizəkdə mən də sürüşmüşdüm. Səhər sanatlarından götürüblər xizəkləri, düşüblər yola. Ara yolu buz eləyirlər, xəbərləri yoxdur ki, gediş-gəliş çətinləşir. Ancaq uşaqlar qış fəslinin dadını çatsınlar. Vaxtı ilə biz də bu küçə bazada çox sürüşmüşük, yüzümüzə də çox sözlər gəlib. Bəzən sürüşdüyümüz yerə odun kömürü kül töküb bizə əngəl yaradırlar. Ancaq biz yenə də qar töküb həmin yerə. Yenidən sürüşməkdə davam edərdik. Uşaqlar, sizi gözləyirəm. Gedin, bir də gəlin. Yanaqlarınız qızarıb. Bəlkə soyuqdur, evə gedəsiniz. Biz də əsasən xizəklər düzəldirdik. Xizək olmayanda köhnə ayaqqabılır giyərdik. Onların altı sürünmüş. Sürtünüb zilaplaşmış olardı. Buz üstündə yaxşı gedərdi. Ondan başqa məktəb skamyekaları var idi, onların turbaları yaxşı sürüşmək üçün xizək ayaqlıqları rolu görürdü. Üzeyir də getdi, bir dənə xizək tapdı, gətirdi. İndi məhlədə hər uşağın bir xizəyi var. Biz o vaxt çox uyduq, 15 nəfər çıxardıq sürüşməyə, xizək sayı az olardı, növbə ilə sürüşərdik. Əsasən də ayaq üstə sürüşməyi çox sevirdik. Yeni şirirdə ayaq üstə durub, 10 metr, bəlkə 20 metrlərlə sürüşərdik. Tarazlığımızı qoruyardıq ki, yıxılmayaq. Xizək olmayanda da naylon salafan torbaları qoyub oturardıq üstünə. O da möhkəm gedirdi. Birinci Həsən, ikinci Ayhan. Üzeyir də ildırım surəti ilə gəlir. Sürüşmə yolu təkcə qar olanda xizəklə sürüşmək rahatdır, ona istiqamət də vermək olur. Bəzən elə olurdu ki, damın şiferindən axan su tökülüb yolu buz edirdi. O buzun üstündə sürüşmək çətindir, dəngəsiz olur. Xizək hara gəldi sürüşür, qabağa, yana. Bu evin arxası elə idi. İndi hava elə də xoş deyil ki, qar ərisin. Yolda bu zamana gətirsin. Ancaq yəqin irəli günlərdə elə bir hadisə baş verəcək. Məhlə uşaqlarının oynaq yeri idi qarşıdakı həyət. Baxıram, indi iz düşməyib. Bir-iki iz var, o da heyvan izidir. Geniş düzəngah bir həyət idi həyətin aşağı tərəfi. Biz də oynayardıq orada, Həzzalı bay dəyməsin. Öldü, diritdi, kör. İndi həm uşaq sayı azdır. Elə oyunlara da rəğbət göstərmirlər. Kim döz sonkası mənə təklif edəyəm? Yax, bugün sürüşməyəcəm. Estafeti vermişəm sizlərə. Yanaqların qıpqırmızı qızarıb. Yəqin sən üşüyürsün.
Sirende alçak olduğundan yüzmez. Kaç. Üzeysen necə üşümürsən? Duruşundan heç üşüyənə oxşamırsan. Əllər cibdə, onlar biraz əllər üşüsün. Ayaqlar yaxşıdır. İstədi. Düzəlin yola görə. Start komandası mən verəcəm ancaq. Orada. Gəlsəm elə bir yola. Oyun. Üzeysən arxadan gəz. Səni gəlib vurarlar. Bir, iki, üç. İldirim kimi getdi o, sizlərə sata bilmirəm. Daha bəsdir, gedə evə. Gedə fəl kayhan. Bir dəfə də gedin gəlin. Yağın qara ağaçların budaqları üstündə qalıb. Dinən o qədər isti olmayıb ki, ərisin tökülsün. Bu gün deyəsən biraz ərimə gedir. Məhləmizin ən düzəngi həyətlərindən biridir. Fəxri Səyyadov indi Naxçıvan şəhərində yaşayır. 2-3 il bundan qabaq bəd bir dayçamız vardı. Burada öyrətməyə çalışırdıq. Aldından cəbə minmişdilər. Yəqin o videonu izləyən izləyicilərimiz xatırlayar. Hələ uşaqları yerə də çırpmışdı. Ayhan, sən dəncənin tarazlığı saxlaya bilmirsən. Gəldi, zeyr vuracaq sən arxadan. Qalx ayağa. Xizəyin yaxşı deyil, alçaqdır ona görə. Qəza şəraiti yaratdı. Həsən, sənin xizəyin niyə belə yaxşı gedir, möhkəm gedir? Şılanqlarını biz təkərlərin dəyişirik maşını ki, sürüşməsin. Sən də şılanqları dəyişirsən ki, yaxşı sürüşsün. Yeyilib ancaq sən ona mismar da vurmuşsan. Sürüşmənin qarşısını ala bilər. Mismarları görsənmi? Görsən mənə atdıq. Batırıcam. O qədər vurmuşam, batırıcam. Ortasında tahta var. Yox. Ay, gəl getdi sövlən yemləməyə. Həsən, siz də gedin malifonu suvarın. Növbəti videolar çəkəndə gələrsiniz. Əlli metrlik yolda fürsətdən istifadə edirsən. Getmir, Ayxan. Xizəyi markasını dəyiş. Sağ olun, hörmətli izləyicilər.
Havanın günəşli olmağına baxmayaraq soyuqdur. Əllərim kəsildi. Uşaqlar elə də isti soyuq hiss eləmirlər, cavandılar. Tövlərin də yemli vaxtıdır. Keçən il 2 öyniyə salmışdıq səhər axşam. Yaxşı effekt vermədi bizim üçün. Yəhər arıq oldu. Otumuz var, kəpək var. Damda saxlayınca yedirtmək lazımdır ki, inəklər yaza yaxşı çıxsın. Salamat qalın.